sizə axırıncı və paylaşdığımız donuruq videosuna bağlı bəzi fikirləri deyəcəm. Həmin videomuzun yorumlarına çox gözəl şərh yazanlar da oldu. Bizim tərəfimizi tutanlar da çox oldu. Amma bəziləri var ki, və var ki, adını çəkməyəcəm. O insanlar bizə qarşı belə çox belə aqressiv davranırlar. Yəni deyirlər ki, sən kimsən ki, belə bir video çəkirsən, biraz dözəydin, odun gələcəkdi. Bu nə deməkdir axı? Yəni, hər kəs ağzından vurub deyilərkən danışmasın. Sən danışmasın, şikayətin yoxdur. Mənim burada çoxu sinif yoldaşlarım və mənimlə həmfikir olan çox yoldaşlarım var. Amma hamısını susdururlar, deyilər ki, sus, sakit ol. Ağzını vururlar. Amma mənim ağzımı əsla susdura bilməzlər. Bugün belə çox müəllimlə biraz dalaşdım. Çox müəllimlə aramı pozdum və haqlıydım. Susmadım. Mən həmin o videonu silirəm. Amma elə bilməyin ki, sildim. Unutuldu hər şey. Məktəbi düzətmirsiniz, istilik sistemini təmin edin. Alınmır ki, sizin övladlarınız gəşən lüks yerlərdə oxuya bilir, biz oxuya bilmirik. Azərbaycanda təhsil var deyirsiniz, amma özünüz uşağınızı xaricdə oxutdurursunuz. Bu da ədalət. Ədalət mən görmürəm. Bunu bir şagirdin ağzına eşitmək məncə sizin üçün daha gözəl olacağını düşünürəm. Savadlı-savadlı müəllimlərin öyrədilmiş uşaqların ağzını eşitməkdənsə, öz fikirləri olan birinə eşitmək məncə daha yaxşıdır. Zəhmət olmasa bizim səsimizi batırmayın. Hər gün bir çəkiliş gəlir, amma deyirlər ki, yuxarıda xəbər verirlər ki, yox, ehtiyac yoxdur, məktəbimiz gözəldir. Harası gözəldir? Qışda soyuq, yayda rütubətdə olur. Biz o məktəbə nəfəs ala bilmirik. Hər kəs, yeni gələn elə müəllimlər var ki, yeni gələn müəllim qaçır məktəbi görən kimi qaçır məktəbdən. Bu nə deməkdir axı? Bu nə deməkdir? Yəni, təhsil verən belə bu məktəbdən qaçırsa, yəni biz halımızı gülməliyik, yoxsa ağlamalı. Çox müəllim və çox şagird, çox insan mənim səsimi batıracağımı düşünürlər, amma bunu əsla düşünməsinlər. Bunu bir şagirdin dilindən eşitmək məncə sizin üçün daha yaxşı olacağını düşünürəm. İnşallah bu videoma baxıb müəyyən fikirlərinizi, gözəl fikirlərinizi şərhlərdə bildirmək unutmayın.